Adımı çok beğenirim çünkü gittiğim her yerde tek olur. İkinci gövher tapılmır. Ama adım 5 defa değişip. Ben anamla atam dalaşa dalaşa adımı 5 defa değişiblər. Birinci adım olup Gülşen. Sonra Gavar. Niye göre Gavar? Çünkü Gavar Rutul adıdır. Rutul asaylı halktı. Dağıstan terkibinde 24 min etnik halktı. Sonra değişiblər Galya. Xavər ve nihayet ki Gövher. Ama anam biraz siyaset işlediyip, adım Xavər oğlu ola bütün sənətlərə Gövher yazdırıb. Benim məktəbdən başlayaraq bütün sənətlərimdə Gövher olduğuna göre mən şəxsiyyət vəsiqəsi alanda orada Gövher gedib. Yani bu mamamın siyasətiydi. İnanılması çok çətindən başlayıram. Bir tane şəkil var, deyir, içimdəki şir. Diyor, içimdəki şiri oyat ve içimdəki şir. Yatım. Aslında mende daxili qəzəbdir. Yani mən əsəbləşəndə çox nadir insanlar, eğer insan çox hissiyatlıdırsa, gözlerimden başa düşür ki, əsəbiyəm. Çünkü otururam belə. İçimde vulkan gelir. Yani çok sakit danışabilirim, çok necip danışabilirim ama içimde partlayışdı. Ben bilmiyorum. Peki yaşlandı, peki neyle? Daxili qəzəbdir. Kino, teatr yoxsa serial? Üçü de çünkü üçünde de ben varım. Ama teatrı daha çok seviyorum. Çünkü teatrda tamaşanı oynayırsan, evvelden axıra kimi hadisə başlayır ve bitir ve bütün emosiyaları hiss edirsən. Ama serialda, filmde kadr dayanır, yine eyni oynayırsan, yine oynayırsan, yine oynayırsan, insan elə bir ki tükənir. Yorulursan, ama teatrda yorulmursan, teatrda ikinci nəfəs açılır. Daha nəsə eləmək istəyirsən, daha fərqli nələrsə, yeni xarakterlər. Ama məsələn, serialların içinde məndə olub Qan Qohumlarım, Solğun Çiçəklər, Yurt serialı, Bir Qadın, Ata Ocağında qonaq oyunçu olmuşam, Sarı oynamışam. O sevimli obrazımıydı, çox tez bitdim. Soyuq Günəş olub film. Mən Qayıdacağam baş rol oynamışam orada. Cümşüd Naxçıvanskinin həyat yoldaşını oynamışam. Və bütün bu işlerimin içinde benim tam əks obrazım olub Sədəf obrazı Yurt serialında oynadığım. Çünkü o kənçi bir kız idi. Ləhcə ilə danışmalıydım. Daha belə çox saf kız idi. Saflıqdan əlavə biraz köntöy kız idi. O köntöy kız oynamaq lazım idi. Hemen fikirləşirdim. Köntöy necə çıxacaq məndən? İlahim, mən necə oynayacağım köntöyü? Yeriş tapdım özümü. Başladım tez-tez yeriməyə. O tipdə kızlar biraz daha cəld olurlar axı tez. Bunu eləyim, onu eləyim, tez bunu eləyim, onu eləyim. Onda məndən xarakter çıxdı. Başa düşdüm ki, aha, vso. Demək, mən xarakteri başa düşdüm necə bir xarakterdir. Ama yine de benim için en çetin karakterlerden biri Sedef idi. Ve en maraqlı karakter de Sedef idi. Bütün ümumiyyətlə, bütün obrazlarımla mən arasında ortak nesi olur? Həmişə olur. Məsələn, Qan Qohumlarındakı Münəvvərlə mənim aramdakı olan mənim o yaşımıydı. 18 yaşlı kızı oynayırdım. Düz 20 yaşım vardı, 21 yaşım. Ama yani ki yaxın idi mənim ruhuma. Onu oynayırdım, genç kızı oynayırdım. Bir kadında onun mənəvi problemleri, her defa səhv eləməyi, səhvini başa düşüb yenidən qayıtmaq istəməyi, daha dərindən düşünən bir obraz olduğuna göre benim onunla ortak mövqeyim var idi. Mən çox sevirdim Nərmini, çox başa düşürdüm Nərmini və Bir Qadında çox qəribədir ki, yeganə obrazıydı. Yeganə, ümumiyyətlə oynadığım bütün obrazlar içinde yeganə obrazıydı. O benim için ben onu oynamırdım. Ben onu oynamırdım. Ben onun her hissini hiss eləyirdim. Onun bütün düşüncelerini. Ve bir de onu deyim ki, yeganə obrazıydı ki, mənə nəsə öyrətmişdi. Çox qəribədir. Her obraz insana nəsə öyrədir. Nərmin obrazı mənə özümü müdafiə eləməyi öyrətdi. Sözümün üstündə durmağı öyrətdi. Daha müdrik həyata baxmağı öyrətdi. Çox sizə deyim ki, heç də balaca nüanslar deyil. Çox böyük nüanslardır. Olgunluğu öyrətdi mənə Nərmin.
Mən tekstə baxırdım, deyirdim, aa, mən bu sözü heç vaxt ağlıma gəlməz, heç mən bu deyə bilmərəm də. Yəni, bu, necə bu insan sudan quru çıxır da, bu insan necə iti düşünür, necə tapır bütün bunları? Təbii ki, senaristin beyin təxəyyülüdür. Demək ki, ona alqış olsun ki, o bu qədər dərin düşünə bilir və sözə, yəni, əməlli başlı səhv olduğu halda özünü düz çıxara bilir bu insan. Necə ola bilər də? Mən bacarmıram. Düz olduğum məsələdə səhv çıxan insan. Amma burada oynamalıyam, səhv ola ola düz çıxmalıyam. Bax, mənə bunu öyrətdi, iti düşünməyi. Ona görə Nərmini çox sevdim. Var. Mənfilər yoxsa müsbətlər. Ruhuma yaxın olan komediyadır. Komediyaları çox sevirəm. Düzdür, praktikama baxanda komediya təcrübəm çox azdır. Daha doğrusu, teatrda var, amma filmdə yoxdur. Komediya istəyərdim çox. Amma kiməsə bir söz deyim. Mənfi obraz yoxdur. Deyəcəksiniz, necə olur ki, bəs bu qədər obrazlar yazılır mənfi? Yoxdur nəyə görə? Çünki biz insan olaraq mükəmməl deyilik. Biz hamımız səhvlər eləyirik. Hamımız. Yəni, dünyada bir müti insan yoxdur. Hər kəs səhvlər eləyir. Amma bir məsələ var. Baxır, sənin səhvini başa düşüb geri dönməyin, bir yerə qədər gəlib geri dönməyin, başa düşməyin, yoxsa axıra kimi getməyin. Səhv əməllər var. Yəni, mənfi əməllər var. O mənfi əməllər səni ya pis, ya da yaxşı eləyir. Düşünürəm ki, hər insan həyatda səhv elədiyinə görə mənfi obraz yoxdur. Çünki nə qədər obrazı daha çox açdıqca, daha dərin getdikcə başa düşürsən ki, yoxdur mənfi. Ümumiyyətlə, dünya ulduzları içində də özünü sərhədləyən aktyorlar var. Nəyə görə? Tutaq ki, ona görə yox ki, mən qorxuram cəmiyyətdən, cəmiyyət mənə nə deyər? Yox. Onsuz da cəmiyyət mənə nə deyər düşünsəydim, yurt serialına çəkilməzdim. Çünki orada olan səhnə 2 milyona yaxın izləyici yığdı və bilən insan biləcək mən hansı səhnədən gedir söhbət. Sədəf obrazəsində yaxşı deyil, oğlanı yoldan çıxardır, hamilə qalır. Sonra da özünü məcbur ərə verir həmin insana. Yəni, bu obrazı onsuz da oynamışam. Yəni, qorxsaydım, oynamazdım. Çox sağ olsun mənim xahişimlə və daha estetik çəkdilər səhnəni. Çox, yəni ki, çox yaxşı çəkildi. Çox tənqid yazdılar ki, bu nədir, siz nəyi reklam edirsiniz, nə bilim nə. Amma ki, bu insanlar başa düşmür ki, həyatda bunun bətəri var. Daha bətər personajlar var həyatda. Daha bətər insanlar var. Hələ biz bunun onda 1%-ni göstəririk. Görün də bunun daha dəhşətləri nə gündədir. Yəni, bu nəyə görə göstərilir ki? Yəni, bu düzgün deyil. Bunu eləmə, elə deyə göstərilmir. Onsuz da orada əziyyət çəkir sədəf, deyir ki, zaman keçdikcə başa düşürsən ki, yox da, yəni ki, bu səhv elədi. Yox, belə bir obraz yoxdur ki, çox istədiyim, oynamaq istədiyim obrazlar var. Amma ki, yəni, qorxub çəkilmədiyim obraz yoxdur. Ki, ya, cəmat nə düşünər, nə? Özümə olan hörmətim, anıma olan hörmətim var, ailəmə olan sayğım hörmətim var. Ona görə müəyyən şeylərə çəkilmərəm. Mən, amma bu mənim şəxsi öz seçimimdir. Kimlərinsə düşüncəsinə görə yox. Şəxsi öz seçimimdir. Yəni ki, mən özümü orada görmürəm. Mən orada rahat olmayacağım. Yəni, istədiyim emosiyanı, istədiyim hissləri verə bilməyəcəm. Yəni, bu saxta olacaqsa nəyə görə bunu eləyim? Düzdür, mən indiyə kimi heç bir işimdən razı qalmamışam və heç bir işimi ideal hesab eləmirəm, həqiqətən, tam səmimi deyirəm. Çünki hər bir işimdə əvvəldən axıra kimi hansısa bir səhvim var və o səhvimi görürəm, deyirəm, ayda mən bunu daha gözəl eləyə bilərdim. Yox, bu olmadı, yox, bu o deyil, yəni belə eləyib gözümü yumub baxa bilmədiyim səhnələr var. Ki, ayda, niyə bunu mən belə oynamışam, nəyə görə bunu belə oynamışam? Heç bir işimdən başdan sonuna qədər ayda və bu yaxşı alanda yoxdur. Teatrda var, amma ekran işlərimin heç birindən razı deyiləm. Çox qəribə də mə belədir. Əslində, komplekslər bizim şəxsiyyətimizi var eləyir. Kompleks əslində, əgər sərhədini keçməsə, çox gözəl şeydir. Əgər mən bugün kompleks eləyirəmsə ki, məsələn,
mən yolda gedəndə kimsə mənə baxmasın. Əslində bu ədəb ərkandır, yəni bu tam olaraq kompleks deyil. Komplekslər bizim şəxsiyyətimizi formalaşdırır. Mən ultra komplekslərdən danışmıram. Amma məndə bir dönəm olub ki, mənim karantindən sonra kamera qorxum yarandı. Səhnə qorxum yarandı. Heç vaxt məndə ümumiyyətlə 6 ildir də demək olar ki, 6-7 ildir ki, mən səhnədəyəm, kamera önündəyəm və tamaşaçıların qabağına çıxıram. Düzdür, uşaqlıqda çıxmışam, Sumqayıt dram teatrında iştirak eləmişəm, uşaq idim, daha mənim üçün daha fərqli idi sənət. Böyüdüm, daha fərqli oldu, daha ciddi, daha olgun. Karantindən sonra o yarandı məndə qorxu. Elə bilirdim, hamı üstümə gəlir. Belə qəribə bir fobiya yarandı məndən. Mən tamaşa başlayandan qutarana kimi mənim bütün bədənim əsirdi. Mən o vəziyyətə gəldim, çıxdım ki, mən fikirləşdim ki, Allah şahiddir, girirdim, iş axtarırdım ki, mən başqa işə keçim, sahəmi dəyişim, gedim psixoloq olum, nə bilim, nə olum, amma mən bu sahədə olmayayım, mən demək ki, bu sahəyə yaramıram, bu sahənin adamı deyiləm. Halbuki məndə həyəcan olub 5 dəqiqə maksimum çıxıram, 5 dəqiqə çıxır gedir həyəcan. Amma karantindən sonraki dönəmdə bu belə deyildi. Mənim andraj basırdı, hər şey belə üstümə gəlirdi, elə bilirdim ki, boğuluram. Bütün bədənim əsirdi. Bütün tamaşa boyu, bütün proses boyu, çəkiliş boyu mən bir dənə içimdə onu deyirdim ki, nə vaxt qutaracaq, mən çıxım gedim evə. Girirdim evə, başımı zadımı örtürdüm belə. Belə bir şey yaranmışdı mənlə. Bilmirəm, hardan yarandı, necə yarandı, amma yarandı. Çıxdım, başladım ona fikir verməməyə. Belə bir ümumiyyətlə texnika var. Bütün emosiyalar bizi müdafiə eləmək üçün var. Bizim qəzəbimiz nəyə görə var? Mən ədalət uğrunda mübarizə aparıram. İstəmirəm bu belə olsun. Emosiyamı idarə edə bilmirəm, qəzəblənirəm. Həyəcan nəyə görə gəlir? Həyəcan təbii vaxt gəlir ki, mənim psixologiyam buna hazır deyil. Mən indi dincəlməliyəm, amma mənə diskomfort olan yerdəyəm. Onda həyəcan təbii gəlir. Başlayırsan əsməyə. Mən dedim ki, ürəyimi başladım sığallamağa. Keçmiş kadrlarıma baxırdım, qan qohumlarındakı seriallara baxırdım ki, burada yaxşı oynamışam. Demək, mən yaxşı aktrisayam. Demək, yaxşıdır hər şey. Özümə motivasiya verirdim. Ürəyimi sağalırdım, deyirdim, mən bilirəm ki, həyəcan, sən məni qorumaq üçün varsan. Sən gəlmirsən ki, mənə dost kimi yardım olasan. Mən səni qəbul edirəm sevgi ilə və sevgi ilə də səni yola salıram. Mən hər gün tezdən bunu eləyirdim. Özümü, bəlkə də mənim özümə olan, belə deyim də, motivasiyam yenmişdi. Özümə olan inamım aşağı düşmüşdü. Yəni ki, mən pauzada qalmışam, boşluqda qalmışam və məndə qorxu yaranıb. Belə-belə çox gec getdi bu məndən, amma getdi. Yola saldım, getdi, dedim, çox sağ ol. Emosiya yaxşı ki, varsan, amma sağ ol, yolun aç olsun. Ən zəif və ən güclü. Ən güclü tərəfim... Təslim olmuram. Qorxsam da gedirəm. Həyəcanlansam da gedirəm. Nə olur olsun, yəni ki, bu işə başlamışamsa, axıra kimi gedəcəm. Yarıda buraxmayacam. Ən zəif tərəfimi qoy düşünüm. Onu heç düşünməmişdim, bax. Ən zəif tərəfim. Bilmirəm ki. Bəlkə də zəif tərəflərimə fikir vermirəm deyə bilmirəm. O zaman keçir başa düşürəm ki, nəsə zəifdir. İnsanlara yazığım gəlir. Mərhəmət deyil o. Yazığı gəlmək əslində düzgün his deyil. Mərhəmət başqa hisdir. Yazığı gəlmək... Yəni, mənim ürəyim ağrıyır, sonra başa düşürəm ki, yax. Ultra məsuliyyətli və ultra humanistəm. Bunun olmasını istəməzdim. Nəyə görə? Çünki bəlkə də 19-cu əsr üçün bu çox yaxşı xüsusiyyət idi. Amma bizim dövr üçün bu çox pis xüsusiyyətdir. Çünki bəzən sənə yol açırlar ki, sən get, sən deyirsən, kimsə özünü atır qabağa, sən deyirsən ki, okey, dayanırsan, gözləyirsən, verirsən onu qabağa və sonra görürsən ki, əslində yox, dəyməzmiş. Sən daha gözəlini eləyə bilərdin, amma daha zəif oldu nəsə. Belə nüanslar var. Orada məsələn, olmur, alınmur. Hər dəfə deyirəm ki, yox, bu dəfə belə olmayacam. Bu dəfə eləyəcəm, bu dəfə qoymayacam.
gedəcəm, amma yenə də. Gövhər zərif, şıltaq, kövrəkdimi, yoxsa üsyankarlığı var? Yaxşı saldım. Çox az konfliktim olub. Bütün 28 il boyunca çox az konfliktim olan insan olub. 2 dəfə konflikt olmuşam. Demək olar ki, partlamışam əsəb baxımından. Ona görə də mənə nərmin oynamaq çətin idi. Bu arada, deməli, Sayın müəllim qışqırırdı. Yox, o deyil. Bir də yox, o deyil. O çıxmalıdı, o emosiya olmalıdı. Çünki nərmin bu deyil. Nərmin daha belə sərt xarakterlidir. Yəni, o susturar, o gələr üstünə. Üstünə get. Mən də dayanıram belə. Yaxşı, gedəcəm mən də üstünə gözləyim. Bir şəkildə Sayın müəllimdən, Şahin müəllim, bu iki rejissor, yəni mənim o tərəfimi üzə çıxardıblar ekran işində. Belə deyim, çox əsəbləşmirəm. Yenə deyirəm, daxili qəzəbdir deyə özüm həll edirəm onu. Gedirəm, şeir oxuyuram, ya nəsə bunu həll edirəm. Çalışıram, kimisə qəlbin qırmayım, çalışıram konfliktim olmasın. Ona görə yox ki, insanlardan qorxuram, ona görə ki, kirlənməkdən qorxuram. Çünki mən düşünürəm ki, insanın həyatda bacara bildiyi ən ali məqam özünü hər dəfə təmiz saxlamaqdır. Ürək baxımından təmiz saxlamaq, ruhsal baxımından təmiz saxlamaq çox vacibdir. Nə qədər özünü, ruhunu qorudun, bir o qədər Allah elə bir ki, insanın yolunu açır. İnsanın qabağına çox yaxşı insanlar çıxır. Çox yaxşı şeylər baş verir. Ona bənzəməyə başlayırsan. Biz axı onun sürətində yaranmışıq. Üsyankarlığım var. Deməyim ki, yoxdur. Amma ki, bunu bir üzə vermirəm. Bu çox nadir hallardır. Daha çox sənətdə çıxardıram aqressiyamı. Varsa da əgər. Bəzən heç o da olmur, heç də çıxmır aqressiya. Qalıram belə. Deməli, bir dənə çəkiliş var idi. Sayın müəllim deyir ki, nə olub sən Göhər, bir üstünə get. Deməli, mənim üstümə gəlirlər, məni vururlar. Mən dayanıram, belə sakit-sakit baxıram. Deyir, niyə baxırsan? Bir vur da, deyirəm. Mən vurmazdım ki, deyirəm, sən vurmazdın, Nərmin vurar, deyir, o Nərmin deyil. Yaxşı, Sayın müəllim deyir, niyə belə sən, nə olub, deyirəm, bilmirəm. Necə bilmirəm, deyirəm, bilmirəm. Deyir, necə bilmirəm, deyirəm, bilmirəm, deyirəm, yoxdur. Niyə bilərəm? Belə o qədər sakit oluram, belə o qədər belə... Elə bir ki, beynimdə belə şar oturur, belə bağlanıram, sam sakit belə qalıram. Belə bir çəkişim olmuşdu. Neysə, axır bir tərə çəkildik. Sevgiyə güvənirəm. Çünki sevgi çox gözəl hissdir. İndiki oğlanlarda nə qan eləmir sualın, bilmirəm necə cavab verim ona. Çünki düşünürəm ki, ümumiyyətlə oğlanlı qızdır, hər kəs inkişaf eləməlidir. Bizim ölkədə düzdür, inkişaf eləyən çox intellektual, bizdə uşaqlar az deyil, çoxdur. Amma digər uşaqlar deyən, inkişaf eləməyən uşaqlar da çoxdur. Onlar daha inkişaf eləsələr, daha belə mentalitet, dırnaq içi mentalitet içindən qalmasalar, özlərini qəlibləməsələr, çox yaxşı olar. Mən bunu çox-çox incə formada deyirəm, qəlibləməsələr. Yəni ki, çox yersiz mühakimə eləyirlər, o qədər mühakimə eləyirlər, o qədər deyinirlər. Fikirləşirəm ki, ayda, bu mühakiməyə xərclədiyim vaxtı çox gözəl şeylərə xərcləyə bilərdi. Niyə də, niyə? Mühakimə onsuz da Allahın əlindədir. Biz niyə balaca Allahlar oynayırıq yer üzündə? Qoy o mühakimə eləsin. Buraxın da hər şeyin başını. Belə gözəl sözlər yazırlar, bu mənə bezdirmir. Yox, bezdirmir. Xoşuma gəlir. Amma ki, istədiyim var və o da bir balaca qısqancdır. Onun xoşuna gəlmir. Məsələn, mənə qətiyyətlə qoymur cavab verməyə. Komentlərə cavab verməyə qətiyyətlə qoymur. O qədər şiddətli qısqancı deyil də, amma ki, onu başa düşürəm və ona haqq qazandırıram. Ona görə mənim üçün çətin deyil. Kör təbii sevgiyə tamamilə qarşıyam. Çünki əvvəl-axır insanın ağlı işləyir. Və sən başa düşürsən ki, yox, bu insan deyil. Və onda hər şey itmiş olur.
Yəni o vaxtı itirirsən, öz enerjini itirirsən, ilk məhəbbətini itirirsən, bəlkə də sən ağlından daha sənə uyğun insanı sevə bilərdin. Amma elə alınır ki, gedib səhv bir insanı sevirsən, çünki kör təbii sevirsən. Bu birisiz nəyə bənzəyir? Oturursan atın üstündə, atın gözlərini bağlayırsan. Yəni kör təbii sevgi buna bənzəyir. Yəni bilmirsən axı atara gedəcək, üstündən atacaq səni əvvəl axır. Mən düşünürəm ki, sən ağlından sevgini idarə edə bilərsən. Çünki məndə belə oldu məsələn. Mən görürdüm ki, məsələn, xoşuma gələn insan olmuşdu, amma başa düşdüm ki, yox. Bununla alınan deyil, heç yəni başlamağa dəyməz. Qığılcım oldu, hə, amma ki, baxırsan da insana, sənin adamın da sənin adamın deyil. Düzdür, bir baxışdan bir dəfə baxdım, hə, vəsio, bu mənim adamım da adam deyil. Bunu bilmək biraz çətin məsələdir. Amma ən azından bu insanını tanıyırsan, söhbət eləyəndə başa düşürsən, məsələn, yarım saatin içində siz təxmin eləyirsiniz bu dəqiqə ki, mən necə bir insanam. Mən də təxmin eləyə bilirəm sizi. Demək ki, eyni şey orada da mümkündür. Sadəcə olaraq onda ürəyinin döyüntüsünə diqqət eləmirsən, adamın özünə baxırsan. Çünki hisslərini idarə eləmək mümkündür. Yəni heç idarəsiz halda deyil axı. Əgər sən həyəcanlana-həyəcanlana gedib cəmaatın qabağına çıxıb məsələn, hansısa layihəni təqdim eləməlisən, təqdimat eləməlisən. Oradakı hissini boğub təqdimat eləyə bilirsənsə, demək ki, o həyəcanı da boğub adamla intellektual danışa bilərsən. Mən kör təbii sevgiyə qarşıyam. Hesablanmış sevgi yox, məsələn, ağlınla sevirsən. Ağlınla qəlbin harmoniya təşkil eləməlidir. Yəni əgər ikisinin arasında varsa nəsə ta ki qəlbin deyir ki, yo, yaxşıdır, nə olar? Ama yox. Sən başqa adamı gözləyirdin. Nə olar? O olmamalıdır. Yox, o ikisi də vəhdətdə olmalıdır. Məsələn, mən öz istədiyim insanı görəndə dedim, mən bunu gözləyirdim. Yəni mənim uşaqlıqdan böyüyə-böyüyə-böyüyə-böyüyə bir insanın öz beynində bir idealı olurdu, həm xarakteri, həm görüntü olaraq. Yəni mən onu görəndə dedim, odur. Hə, mənim istədiyim insanın atası anasını dəhşət çox sevdi. Çox gözəl sevdi. Və o rəhmətə gedəndən sonra onun üçün şeir yazıb. Mənə şəkillər göstərəndə mən o şeiri gördüm. Mən o şeiri oxudum. Halbuki şeirlərlə işləyən insanlıqda. Mən o şeiri oxuyandan sonra mən şeirdəki ağrını başa düşdüm. Yəni həyat yoldaşını itirib, xanımını itirib. Elə gözəl şeir yazmışdı. Mənim həmişə gülən gözəlim. Mənim balacam. Mənim şirinim, şəkərim. Rus dilində yazmışdı. Mən onun bütün sevgisini gördüm o şeirdə. Və başa düşdüm ki, əslində sən həqiqətən də sevəndə insanı. O bitib tükənmir. Onun üstünə hörmət gəlir sadəcə. Mənə görə sevgini nə bitirə bilər? Çox, nə bilim, sərhədsiz bir şey eləməlidir. Çox alçaqcasına bir şey eləməlidir ki, o sevgi mənim üçün bitsin. Yalan deməyəcəm, yox, mən xəyanətdə bitirərəm mi? Bilmirəm. Çünki mən bilmirəm necə reaksiya verə bilərəm. Yalan deməyim. Çünki deyib 5 dəqiqədən sonra nə bilim nə olacaq. Başımdan böyük də danışmaq istəmirəm. Aşağı da danışmaq istəmirəm. Bilmərəm necə davranım. Çünki o insan düşünmürəm ki, belə bir şey olacaq. Buna görə necə davranacağım da bilmirəm. Amma ki, mənə görə sevgini bitirə bilər alçaqlıq, şərəfsiz bir şey. Çox şərəfsiz bir şey sevgini bitirər. Amma bu xəyanətdən də daha dəhşətli şeylər var. Xəyanətdən də daha qorxunc nüanslar var ki, sevgini bitirə bilər. Sevgimi bitirmərəm xəyanətə görə. Çarmıxa çəkərəm, şişə çəkərəm. Mənə elə gəlir ki, insana gözəlliyi verən xarakterdir. Xarakterə də gözəlliyi verən ilahi. Dua eləməsən xarakter gözəl olmur. Hər gün mübarizədir, hər gün mübarizə aparırsan, hər gün durursan, Allaha minnətdar olursan ki, bugünü mənə verdi, bugünü mənə şükür. O şükürlərlə başlayan gün gözəlliyi ilə də keçir. Və çox qəribədir.
Bize belə gəlir ki, məsələn, mən özümü, yəni böyüdükcə uşaq vaxtı çox gözəl hiss edirdim özümü. Deyirdim, "A, dünyanın ən gözəl qızı mənəm." Güzgüyə baxırdım belə. "A, mama, bax, necə gözəlim mən də." Böyüdükcə fikrim dəyişdi. Dedim, "A, mən niyə bu günə qaldım ki, mən gözəl idim axı elə bil ki." Nəsə böyüdükcə bir ara ümumiyyətlə kökəldim. O sətəlcəm oldum, xəstələndim, kökəldim. Sonra bir həftə yenə arıqladım. Amma ki dua eləməyə başlayandan, daxilimi təmizləməyə başlayandan, xarakterimi idarə eləməyə başlayandan gördüm ki, Allah insana qəribə işıq verir. Heç ağlına gəlmir ki, "Aa, mən bu necə oldu, bu hardan gəldi?" Allah verir o işığı, Allah gözəlləşdirir insanı. Sən özünü təmizlədikcə sən gözəlləşirsən çox qəribə şəkildə. İnsanın bütün zahiri dəyişir. Bütün hər şey dəyişir. Demək olar ki, 2 gündən bir xingal yeyirəm. Nəhə, qorumuram. Amma bir də axşam yemirəm. Qorum, yəni, dünən axşam yemişəm, amma arada yeyirəm. Çox yaxşıdır ki, mən elə ailədə böyümüşəm ki, biz axşam yemək yiyib yatmamışıq da. Biz normal, səhər gün orta yedik, axşam bir balaca yedik. Yatmamışdan əvvəl yeməmişik. Yəni, yiyib yatmaq nədir? Mənim üçün diskomfortdur. Yəni, narahat olaram. Olub ki, məsələn, yiyib yatmışam, belə çox qəribə yuxular görmüşəm, narahat uyanmışam. Ona görə bəlkə də budur kömək eləyən. Siz mənə yazanda birinci adı gördüm, Cəvahir xanım. Dedim, aha, Cəvahir xanımla mənim adımın açıqlaması Cəvahir xanım eləyir. Bu maraqlı bir şey olmalıdır. İlk müsahibəmdir, çox sevinirəm, çox sağ olun ki, dəvət elədiniz. Çox maraqlı oldu, düşünürəm. Mən belə hiss edirəm ki, çox maraqlı oldu. Özümü doğma hiss elədim. Elə bir ki, heç burada kamera yoxdur, oturmuşuq belə. Adi, normal müzakirə eləyirik.